Hər vaxtınız xeyir, qonaq otağından başladığımız iç otaqlı həyət evi. Evdə də nə görürsünüz? Qiymətə daxildir. Qonaq otağını gördük, keçək, san üzərində göstərək. Yerləşmə yeri Xırdalan şəhəri, trend yolunun ətrafında. Yoldan hansısa bir 300-400 metr məsafə. Bu yataq otaqlarından biridir. Qiymət də əslində münasib qiymətə təklif olunur. Bura ikinci yataq otağı. Qonaq otağında gördünüz və bu isə girişdən mətbəx. Qiyməti qeyd edim, sonda balaca bir həyəti də var, onu da göstərək. Cəmi 46 min manata təklif olunur. Bax, bu gördüyünüz həyətlə 3 otaqlı ev. Belə, evimiz bu qədər. Kanala abunə olmağı unutmayın ki, bu cür evlərdən xəbərdar olasınız. Təşəkkürlər.